fəxr edirsən, axı sən onu həmişə belə görmək istəyirdin. Hə, bilirsən, indi deyə bilərəm ki, bu mənim oğlumdur. Mənim sənə yazığım gəlir, deyə Mira. Demiyan bugündən sonra öz şeirlərini xəncərlə yazacaq. Mən ümid eləyirdim ki, o sənə oxşamayacaq. Ancaq mən qalib gəldim, deyə Mira. Yenə də qalib gəldim. Mən olmasam da yerimdə yeni kur da olacaq. Sənsə məndən yaxanı qutara bilməyəcəksən. Qulluğunuz da hazıram, Əzzətə. Mənə çatacaq əmanət almağa gəlmişəm. Mənə döyüşmə və mərdlik öyrədən silahı isə özümüzə təhvil verirəm. Bax, indi mən öz oğlumu tanıyıram. Öz qanımı tanımağa başlayıram. Səni ordumun başçısı təyin etdiyimi, təsdiq edən bu medalyonu bir nişanə kimi özündə saxla. Qalx ayağa, Demiyan. Təntənəli surətdə and iç ki, döyüşüb qalib gələcəksən, hakimiyyətimizi qəbul etməyən bütün dövlətləri ram edəcəksən. Möhkəm və dözümlü olma. And içirəm, ata. Mənə qarşı vuruşanlarla mərdliklə mübarizə aparacağıma da söz verirəm. Söz verirəm, ata. Mən bu andı qəbul eləmirəm. Özündən heç nə uydurmaq lazım deyil. Sən mənim sözlərimi təkrar eləməlisən. Mən müqəddəs qılıncı sənə həqiqəti mərdliyi müdafiə eləmək üçün deyil, hakimiyyətimizi gücləndirmək üçün verirəm. And iç ki, vuruşub qalib gələcəksən. And iç. Vuruşacağım və qalib gələcəyim. Döyüşəcəksən. De. Yoxsa hər şey təzədən başlamalı olacaq. And iç, Demiyan. Yaxşı, ata. And içirəm. Bu qılıncla döyüşəcəyəm, qalib gələcəyəm, atamın və xalqımın naminə dünyanı fəth eləyəcəyəm. Sən bugün Demiyanı yuxuda görəcəksən? Hə, ancaq asta danış, Azaretin 100 qulağı var. Demiyan bizi xilas eləyəcək? Qışqırma, onun adını burada çəkmək olmaz. Bəs biz nə vaxt böyüyəcəyik? Artıq bir il keçib, Azaret öz sözünə əməl eləməlidir. Biz böyümək istəyirik, biz böyümək istəyirik. Sakit olun, o öz sözünə əməl eləyəcək, mən onu məcbur eləyəcəm. Hətta... Bacı, sən haradasan, bura gəl. Gəlirəm, Azaret, gəlirəm. Bacı, bizim haqda onu yadına sal, xahiş eləyirəm, unutma, ona çatdı. Sakit olun, sakit olun. Bəlkə də sabah hər şey başqa cür olacaq. Bu dəhşətə son qoyulacaq. Alizey, Alizey. Mən buradayım, Azaret. Gəlirəm, gəlirəm. Bəli. Bütün cəsarətimi toplayıb, onunla kəskin danışmalıyam. Bu nədir, bacı? Hardasan? Buradayım. Bugünün əlamətlərdə olduğunu unutmamsan ki. Əlbəttə ki, yox, Azaret. Hər şey yaxşı yadımdadır. Bir il artıq tamam olub və siz söz vermişsiniz ki... Mən həmişə öz sözümə əməl eləyirəm. İndi isə hazırladığım hədiyəni sənə göstərmək istəyirəm. Budur, bax. Bu mənim üçündür. Çox gözəl və bahalıdır. Sabah sən artıq mənim nökərim olmayacaqsan. Əgər bu paltar azadlıq deməkdirsə, onda bundan yaxşı hədiyyə ola bilməz. Onu otağına apar və sabah yuxudan duran kimi əyninə gey. Bu paltar da sən. Çox gözəl gəlin olacaqsan, çox gözəl. Gəlin? Kimin gəlini? Mənim əzizim, axı sənə söz vermişdim. Xeyr, söz vermişdiniz ki, məni azad eləyəcəksiniz və qardaşlarım böyüyəcəklər. Elə də olacaq.
Axı mən sizə ərə gedə bilmərəm. Bu mümkün deyil. Mən artıq... Bəlkə ürəyini başqasına verdiyini demək istəyirsən. Yox, elə deyil. Sadəcə olaraq mən... sizi sevmirəm. Mən səndən məhəbbət tələb eləyirəm? Yox. Səni sadəcə arvadım olma şərəfinə layiq görürəm. Qardaşların sabah azad olacaqlar. Sənsə mənim krallığımın xanımı olacaqsan. Əgər kimsə bizim aramızı vursa, peşman olacaq. Bunu başa düş. Yaxşı, mən sizə ərə getməyə razıyam. Çox gözəl. Siz deyən olsun, əmin ola bilərsiniz ki, mənim ürəyimdə heç kimə qarşı məhəbbət yoxdur. Əgər başqa bir şərtiniz yoxsa, qardaşlarımı elə bugün azad eləyin. Bu mənim üçün əsl toy hədiyyəsi olar. Onlara yeni dünyaya getməyə icazə verin. Sən mənə inanmırsan? Elə bilirsən, toydan sonra onlara bir xətər yetirəcəyəm. Qarşınızda diz çökürəm, Azərət. Ürəyinizin mərhəmətli olduğunu sübut eləmək üçün onlara elə indi buraxın. Sən də onlara qaçmaq istəyirsən? Yox, söz verirəm. Siz onsuz da məni tapıb qaytaracaqsınız. Yalvarıram, müqəddəs varlıqlara and içirəm. Mərhəmətli olun, heç olmasa bircə dəfə. Məni aldatma, bunun xeyri yoxdur. Məni sınayın. İndi qorxduğuma görə sizə ərə getməyə razı oluramsa, qardaşlarımı azad eləyəndən sonra minnətdarlıq hissindən bunu eləyəcəyəm. Yaxşı. Qoy sən deyən olsun. Bugün mənim həyatımın ən xoşbəxt günüdür. Niçin kədərlisən? Sən ona oxşamağa başlayırsan. Atana. Atama oxşamağım səni qorxudur. Ana, gözlərimə bax. Yox. Yox. Mən bilirəm ki, qəlbən sən onun kimi deyilsən. Ancaq qorxuram ki, müharibə, silah, qan sənin ürəyini sərtləşdirər. Sən belə düşünməməlisən, ana. Mən döyüşçü olmağa ancaq sənə görə razılıq verdim. Atamın səninlə pis rəftar eləməsini istəmirdim. Bu fikir mənə əziyyət verir. Azadlıq mənə çox baha başa gəldi. Məni narahat eləyən səni ordu başçısını olmaqdan aldığın ləzzətdir. Mən qorxuram ki... Ana, mən bugün xoşbəxtəm. Çünki bu gecə mənimdir. Çünki bu gecə mən nəhayət ki onu görəcəyəm və məni sevib sevmədiyini biləcəyəm. Yuxularında gördüyün qızı deyirsən. Siz mənə inanmırsınız. Siz mənim bu haqda dediyim sözlərə heç vaxt inanmamısınız. Bu gözəl hekayətdir. Mən onu mənasız hesab eləmirəm. Bu göstərir ki, səndə əsl şair ruhu var. Axı, mən bunu uydurmamışam, ana. Əgər bu yalandırsa, onda hanı üzüyün? İtirmişəm? Xeyr, üzüyü o qızdadır. Üzüyü yuxuda ona vermişəm. O qız həqiqətən həyatda yaşayır və mən onu sevirəm. Bu məhəbbət səni xilas eləyəcək. Əgər hər şey sənin dediyin kimidirsə, yuxuları görməkdə davam elə. Onları gerçəkləşdir. Get və onu tap. Bu yoldan atan da səni saxlaya bilməz, oğlum. Elədir. Bu gecə mən onu yuxuda görsəm, deməli o məni sevir. Sabah isə mən onu axtarmağa gedəcəyəm. Mənə heç kim mane ola bilməz. Şeypurlar. Şeypurlar? Nə olub? Müharibə! Müharibə! Biz müharibəyə gedirik! Biz müharibəyə gedirik!
Bəli. Müharibə. Kral Meslek üsyan qaldırıb. Onun ordusu indi hücuma keçib. Ordunun təzə başçısını sınaqdan keçirmək üçün yaxşı məqamdır. Əgər başçı mən olsaydım, əskərləri özüm aparardım. Ancaq mənim vaxtım keçib. İndi ordunun başında mənim oğlum duracaq. Silahları hazırlayın, gün batmamış hücuma keçməliyik. Bu mümkün deyil, ana. Biz bu gecə hücum eləyə bilmərik. Bilirəm, Döymeyan, bilirəm. Budur bizim qalib. Bizim qəhrəman, üsyanı qan bahasına yatıracaq sərkərdəmiz. Mən hazırım, ata. Ordunu hazırlayaq və sabah səhər tezdən hücuma keçək. Xeyr, bugün. Vaxtı itirmək olmaz, Demyan. Düşmən qoşunları artıq sərhəddədir və onlar hücuma keçə bilərlər. Axı, yuxusuz keçirdikləri gecədən sonra əskərlər döyüşə bilməyəcəklər. Doğrudan, deməli onlar qəddar və biş olmalıdırlar. Yer üstündə keçirilən gecədən yaxşı nə ola bilər? Belə gecə əsl döyüşçüdə vuruşmaq və öldürmək həvəsini daha da artırır. Ata, axı mənim döyüş slubum başqa cürdür. Onu özün üçün saxla. Ordu başçısı olmağa macal tapmamış qaydaları dəyişirsən, əvvəlcə heç olmasa biraz təcrübə qazan. Mənim dediyim elə. Qələbə bizim olacaq. Nə qədər ki, o fikrini dəyişməyib. Burada bir neçə günlük ərzaq və su ehtiyatı var. Biz yeni dünyanı necə tapacağıq? O özü sizi tapacaq. Əgər yeni dünyanı görmək arzunuz güclü və həqiqətdirsə, o özü sizə bələdçilik eləyəcək və siz təhlükəsiz yerdə olacaqsınız. Qorxmayın. Bacıcan, gedək bizimlə. İndi yox, ancaq sizi axtarıb tapacağım. Ümid eləyirəm ki... Bəs Azariyyət, axı o sənin evlənmək istəyirdi. Əgər bu gecə Demianı görə bilsəm, ondan kömək istəyəcəyəm. O toya mane olar və biz yanınıza gələrik. Bəs Azariyyət bizi niyə böyütmədi? O sizi tilsimdən azad eləyib. O dedi ki, siz birdən-birə yox, tədricən böyüyəcəksiniz. Başa düşdünüz? Biz böyüyənə qədər sən qocalacaqsan, bacı. Anamız kimi olacaq. Ona ərə getmə, bizi tək qoyma. Biz səni gözləyəcəyik, tez gəl. Mən tez gələcəyəm. Söz verirəm, sizi heç vaxt tək qoymayacaq. Bacıcan, bacı. Nə olub? Biz danışdıq axı, göz yaşı olmayacaq. Yadındadır, mən neçə vaxtdır ki, bugünü gözləyirəm. Bilirəm, ancaq göz yaşlarım öz-özünə süzülür. Heç kimə, heç kimə demə. Mən də ağlayıram. Yalnız ən güclü insanlar. Mən hamıdan güclüyəm. Bəli, mənim əzizim. Sən hamıdan güclüsən. İndisə yaxşı yol. Sağ ol. Sağ ol, bacım. Görüşərik, tez gəl. Biz səni gözləyəcəyik. Tez gəl, sağ ol. Cənab, ordu hazırdır. İstərdim ki, oğlum sənin kim olsun, Lustas. Bu mənim üçün böyük şərəfdir, cənab. Bunlar mənasız söhbətlərdir. Mən onun bütün zəif cəhətlərindən xəbərdar olmaq istəyirəm. İstəyirəm, Demyan, zalim düşmənə qarşı sərt olsun, döyüşə birinci başlayıb, meydanı sonuncu tərk eləsin. Mən əminəm ki, Demyan sizin ümidlərinizi doğrudacaq. Mən də buna inanmaq istərdim. Məni yaşadan da elə bu arzudur. Ölməzdən əvvəl mübariz bir əskər, yaxud qorxaq bir oğul atası olduğumu yəqinləşdirməliyəm. Döyüşdə onu nəzərdən qaçırma. Hər şeyi mənə xəbər ver.
Bu onu təkcə yuxu görməkdən deyil, yuxudan da məhrum eləyəcək. Sənin şərəfinə, Lizeya. Sənin ən uzun gecənin şərəfinə. Biz bu gecə dincəlməliyik. Dayanmaq olmaz. Gün doğana qədər lazım olan yerə çatmalıyıq. Kralın əmri belədir. Orduya başçılıq eləyən mənəm, yoxsa atam? Sənsən deməyən, amma bəlkə... Yaxşı, yolumuza davam eləyək. Ancaq mən biraz da olsa yatmalıyam. Bu gecəki görüşü mən çoxdan gözləyirəm. Qardaşların getdilər? Hə, Azariyat, yoldadılar. İndi necə, mənə inanırsan? Bəli. Xaş edirəm, əyləş. Sabah sən artıq bu evin xanımı olacaqsan. Belə bir əlamətdar günü xoş əhvalla qarşılamaq üçün biraz yatıb dincəlməliyəm. Elədir, ancaq sən biraz mənimlə qala bilərdin. Bu söhbət sənin həyatını bütünlüklə dəyişəcək. Ona görə də sənin həyəcanın təbiidir. Bəli, həyəcanlıyam. Bircə qurtum şərab, şirin yuxunun dərmanıdır, iç. Yox, yox, mən dincəlməliyəm. Niyə tələsirsən? Tələsmək lazım deyil. Şərabı asta-asta, damla-damla içərlər. Bu həyəcanlandı. Mən də həyəcanlıyam. Həyəcanlısınız? Nə üçün? Hər bir yenilik insanı həyəcanlandırır. Sabahdan sənin geyimində, bütün həyat tərzində dəyişəcək. Hətta yuxuların da dəyişəcək. Yuxularım? Yuxularımın bura nə dəxli var? Yuxu görmək sənin xoşuna gəlir, bacı? Bəli. Xeyr, fikirləşməmişəm, valla. Lazımdır. Fikirləşmək lazımdır. Çünki sən sabah bütün keçmişinlə vidalaşacaqsan. Bu gecə sən qulluqçu yuxusu görəcəyin halda, sabahdan etibarən kraliça yuxuları görməyə başlayacaqsan. Mənə gülürsüz? Bu nə sözdür, əzizim Alizeya? Əksinə, mən səni əyləndirmək istəyirəm. Yaxşı, get yat, sabaha qədər, dincəl. Lustas! Elə elə ki, məni oyatmasınlar. Mümkünsə səhərə qədər. Oldu, Demian. Səni heç kim narahat eləməyəcək. Sən arxayınan, dostum. Hə, getdi. Gəlirəm yanıva. Mənim əzizim. Bu gecə üzük mütləq barmağımda olmalıdır. Biz görüşəndə sən hiss eləyəcəksən ki, bütün bu bir ildə yanımda olmusan. Sənə deyiləsi o qədər sözüm var ki, mən səni düşünərək yuxuya getməliyəm və ümid eləməliyəm ki, məni Azarətin əlindən xilas eləyəcəksən. Gözlərimə yuxu gəldiyini hiss eləyirəm. Elədir, gəlirəm, gəlirəm, mənim məhəbbətim. Biz Azarətin arvadlarıyıq, ona ərə getdiyimiz gün bütün gəncliyimizi və qüvvəmizi özünə götürdü. İnan, sənin də başına bu iş gələcək. Səhər açılacaq, məhv olacaqsan, Alizeya, ürəyindən vur, ürəyindən vur, Alizeya. Yox, yox, bu yuxu deyil, bu dəhşətdir.
Mən yuxuya getməliyəm. Mənə yatmaq lazımdır. Bəli, mən sabah nələr olacağını bilirəm. Ona görə də həyəcandan yata bilmirəm. Yatmasam Demianı görməyəcəyəm və məni xilas eləməsini də ondan istəyə bilməyəcəyəm. Gərək sakitləşəm. Ancaq yuxu barədə fikirləşməliyəm. Hələ o qədər də gec deyil. Mən buradayam. Mən buradayam, Aliziyaya. Gəlmişəm yanıma, əzizim. Mən buradayam. Yuxu çeşməsinin yanındayam. Mən verdiyim vədə əməl elədim. Bəs o anı? Niyə gəlməyim? Bulağın suyundan bir ki vurdum desəm, bəlkə onda biraz sakitləşərəm. Salam, əziz dost. Xoş gəlmisən. Alisey, hardadır xanım? Deyin görüm, o niyə gəlməyib, hə? Səbirli ol, Demian. Tələsmə. Düzdür, o hələ gəlməyib. Ancaq əmin ol ki, o da səni sevir. Sizin yuxuya getməyiniz məndən asılı deyil. O səni görmək üçün özü də yuxuya getməlidir. Tələsmə. Yat, mənim sevgilim. Tez ol, xahiş eləyirəm. Mən səni burada gözləyirəm. Gözlərini yum. Məni tək qoyma. Yox, yox. Yata bilmirəm. Heç cür alınmır. Yuxu dərmanı hardadır? Onu hara qoyub? Yox, bu o deyil, bu da. Tapmalıyam, o burada olmalıdır. Ağlam yaxşı, sən yuxuya gedə bilməyəcəksən. Sus, mən yatmalıyam. Yox, əzizim, Azariyyət o qədər də axmaq deyil. Yəqin ki, o sənə yuxu əleyhinə nəsə verir. Yadına sal. Yadına sal, yadına. O şəraba nəsə qatmışdı. Sən eyləyə eləmə, yatmaq sənin neyvə lazımdır, hə? Məsələn, mən heç vaxt yatmıram, hə? Gördüyün kimi, qızıl gül kimi təramətliyəm. Biz səninlə səhərə tək olalıq, yatma, yatma, yatma. Biz səninlə səhərə tək söhbət eləyərik. Susun, susun. Mən yatmaya bilmərəm. Bu görüşə getməliyəm, mütləq. Yatma, yatma. Əgər mən yatmasam, Demian onu sevmədiyimi güman eləyib ardımca gəlməyəcək. Onu itirməksə, həyatımı itirmək demək olacaq. Aliziya, sən nə üçün gəlmirsən? Hardasan? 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 Məyər sənin məni unutmağı mümkündür? Mən təəssüf edirəm, Demian. Ancaq sevginin bitdiyi vaxtlar da olur. Bu bizə aid deyil. Onun məni sevdiyini hiss eləyirəm. Mən buna əminəm. Mən də əminəm. Aliziyaya gəlsə sevinərəm. Bəlkə bu heç o heçə deyil. Bəlkə mən səhv eləyirəm. Yox, səhv eləmirsən, Demian. Siz elə bugün görüşməlisiniz. Deməli, nə isə bir hadisə baş verib. Əgər bildiyiniz bir şey varsa, məndən gizlətməyin. Xahiş eləyirəm sizdən. Keşmə pəlisi. Mən heç nə bilmirəm, Demian. Mən yuxular dünyasına aidəm. Hər şeyi yalnız sən öyrənə bilərsən. Yalnız sən. Axı necə? De görüm. Onu həqiqi dünyada axtar. Tələsmə. Ümidini itirmə. Həqiqət hər şeydən üstündür. Sən buna inanmalısan, Demian. Həqiqəti axtar. Tələs. Daha yuxulara ehtiyac yoxdur. Sən təksən, bacı. Orada tək. Nəyə edəcəksən indi, hə? Bu qədər illər hədər ki. Orada eləsən, necə? Çünki sən onu aldatmışsan. Sən onun görüşünə gəlməsin. Azərin qalib gəlməyib. Azərin qalib gəlməyib. Azərin qalib. O hələ qalib gəlməyib. Gəlməyib qalib. Mən sizin hamınızı sındırıb məhv eləyə bilərəm. Ancaq o qədər də qəddar deyiləm. Sizə məsləhət görərəm ki, sakitləşəsiz.
Öz vaxtını gözləyirsən? Əgər mənərə getməliyəmsə, bu işi təxirə salmağın nə mənası var? Nə oldu, bacı? Nə oldu, yata bilmədin, Bəli, yata bilmədim. Heç yuxu da görmədim. Əvəzində isə dəhşət gördüm. Və başa düşdüm ki, mənim yuxularımı uğrayıblar. Alicia! Bilirsən bu anı nə qədər gözləmişəm. Bilirdim ki, mənim yanıma qayıdacaqsan. Azeritin arvadlarının da ümidləri mənədir. Yalnız mən onları xilas eləyə bilərəm. Bilirsən necə? Bu yolla mən özümü də xilas eləyə bilərəm. Məndən istifadə elə. Ancaq bunu onun səni öpməsindən əvvəl eləməlisən. Çünki bir şey öpüşlə o sənin gəncliyini əlindən alacaq. Azerit, mən yatmadım, sənin yanına gəldim. Əgər sənin arvadın olmaq mənim bəxtimə yazılıbsa, onda qoy bu iş elə indi baş versin. Qoy öz qəlbin sənə şahidli eləsin. Bu gecə və bu ildırım bizi bir-birimizə daha möhkəm bağlasın. Sən mənim arvadım olmağa belə tələsirsən, niyə yatmırsan? Mənim yuxuya getməyimə mani olan təkcə həyəcan deyil. Sən də bunu çox yaxşı bilirsin. Mənim başqa çıxış yolum yox idi. Toyumuza bircə gün qalmış bir başqası ilə sevişmək və onun sevgisini and içmək yol verilməzdi. Əgər sən məni bu nigaha girməyə məcbur eləyirsənsə, qoy o dərhal elə indi baş versin. Sənin pis əməllərin hardadır? Qoy gəlib bizim toyumuzda iştirak eləsinlər. Öz dostlarını zülmətdən çağır gəlsinlər. Bizim toyumuzda heç kim iştirak eləməyəcək, Aliziya. Ancaq sən və mən. Qoy bu öpüş bizim əlaqəmizi daha da möhkəmləndirsin. Çıxış yolum bu idi. Dayanmaq lazım deyil, Aliziya. Gördüyün işi axıra çatdır. O yaralanıb, ürəyindən vursan yetər. Vur, vur onu və həmişəliyə azad ol. Yox, vur. Yenidən vurmağı məndən istəmə. Mən bunu bacarmaram. Daya! Yox, qayıd, Aliziya. Sən onun ürəyindən vurmalısan. Öz işini sona çatdırmalısan. Onun ürəyindən vur. Ürəyindən vur. Səndən xahiş eləyirəm, sürətli ol. Gərək tezliklə kralın qəsrinə yetişək. Mən Demianı görməli və onu sevdiyimi deməliyəm. Lustas! Hanı mənim atım? Onu bura gətir. Mən çıxıb getməliyəm. Hara gedirsən? Biz artıq çaya çatmışıq. Azaletin qalanlıq vahədə yerləşən qəssinə gedirəm. Yox, dayan. Bu gecə o mənim yuxuma gəlmədi. Onun mənə ehtiyacı var. Bir yuxudan ötürü at sandı qurban verəcəksən? Bu yuxu mənim taleyimdir. Qismətimdir. Al, orduya sən başçılıq eləyəcəksən. Əlvida, Lustas. Yaxşı ki, ürəyimə batmadı. Demək, ölməyəcəyəm. Yaşamaq üçün özümə təzə bədən tapmalıyam. Özü də birə cavan bədən. Çünki yeni pisliklər törədə bilmək
o axmaq qadından qisasımı almaq üçün mənə qüvvə lazımdır. Bəli, təzə bədən, cavan, yenicə şəklənən insan bədəni elə bir gənc ki, gələcəyə ümidlə baxsın, hər an sevgi məhəbbət uğrunda vuruşmağa hazır olsun. Ben buradayım. Damien. Alicia. Yok, yok, gitme. Damien. Alicia. Ben buradayım, Damien. Buradayım, azizim. Axtar beni. Gece gündüz beni ara. Ben seni unutmamışam. Həmişə səninləyəm. Daim yanındayam, Damien. Səninləyəm, əzizim. Tez ol, Damien. Tez ol. Gəlirəm yanıma, əzizim. Məni tək qoyma, Damien. Qorxuram, mənə kömək elə. Məni tərk eləmə. Damien, Damien. Alicia. Damien. Azaret, sən məni qaytarmaq istəyirsən. Yox, alınmayacaq. Alicia! Damien! Alicia! Damien! Hardasın, əzizim? Danış mənimlə. Məni tək qoyma. Alicia! Bu sənsən. Sən buradasan, Damien. Xahiş eləyirəm, gözümə görün. Bu sadəcə... külək ola bilməzdi. Yox, bu xəyal deyildi. Bu xəyal deyildi. Mən səni sevirəm, Alicia. Mən heç vaxt öz vədimə xilaf çıxmamışam. Mən səni sevirəm və səni unutmağım da qeyri-mümkündür. Bəs sən niyə çeşmənin yanına gəlmədin? Mən səni çox gözlədim. Məyər sən məni artıq sevmirsən? De, niçin gəlmədin? Yox. Yox, əzizim. Getmə. Yox. Mən duman içərisindən sizin səsinizi eşitdim. Sizi təqib eləyirdilər. Yox, mən çox qorxmuşam. Mən səhərdən yol gəlirəm, birdən isə bu duman. Mən çox yorulmuşam. Siz burada dincələ bilərsiniz. Ancaq əvvəlcədən üzr istəyirəm, çünki bunlar yük çadırlarıdır. Müharibə xəbərini eşidən kimi tələsik yığışaraq qaçdıq və gəlib burada düşərgə saldıq. Sizin kimi gözəl bir qız üçün uzun yola tək çıxmaq təhlükəlidir, xüsusən də əgər qız varlıdırsa. Mən tək deyiləm. Yola qardaşımla çıxmışam. Biz dumanda bir-birimizi itirdik. Tezliklə burada olacaq. Narahat olmayın, əgər o gəlib çıxsa, mən sizi dərhal oyadaram. Özünüzü rahat hiss eləyin. Narahat olmayın, pis deyil. Eləsə gecəniz xeyrə qalsın. Dincələ bilərsiniz. Sənin harda olduğunu bilmədən mən necə yata bilərəm? Əzizim,
Görəsən mənim haqqımda nə düşünürsən? Yaqın qərara gəlmişsən ki, artıq səni sevmirəm. Bəlkə artıq məni unutmusan. Bir-birimizdən heç vaxt belə uzaq olmamışdıq. Xoş gəlmişsin səyyah. Əgər siz bacınızı axtarırsınızsa, o buradadır. Mənim bacım yoxdur. Mən sadəcə olaraq dumanda azmışam. Bu duman səhərə qədər çəkilməyəcək. Yaxşı budur ki, burada gecəliyin. Siz çox yorğun görünürsünüz. Kim var burada? Nə istəyirsiniz? Qorxmaq lazım deyil. Bir nəfər səyyah yolunu azıb. Ancaq o sizin qardaşınız deyil. Bilirsiniz, o burada qalacaq. Aranızda pərdə olacaq. Xanım, siz oyatdığıma görə üzr istəyirəm. Mən bayırda da yata bilərəm. Yox, mənə görə soyuqdan donmağınızı istəməzdim. Sizin narahat eləməmək üçün səs salmamağa çalışaram. Mən bu gecə onsuz da yata bilməyəcəyəm. Mən də. Səhər tezdən, vaxt itirmədən yoluma davam eləyəcəyəm. Mən də. Duman olmasaydı, mən heç dayanmayacaqdım da. O kişi dedi ki, siz qardaşınızı gözləyirsiniz. Bəli, mən yola onunla çıxmışdım. Amma onu dumanda itirdim. Ümid eləyirəm ki, tezliklə bu düşərgə gəlib çıxar. Bəlkə o sizi meşədə axtarır. Ancaq tapa bilmir. Sevdiyin insanı tapa bilməmək dəhşətdir. Bunun nə demək olduğunu mən yaxşı bilirəm. Siz də kimisə itirmisiniz? Bəli, ancaq bacımı yox. Üzr istəyirəm, bu haqda danışmaq mənim üçün çox çətindir. Mənim də dərdim var. Ona görə də sizi çox gözəl başa düşürəm. Əgər sevginin varlığı insanın həyatını canlandırırsa, onun yoxluğu bütün həyatını alt-üst eləyir. Mən də beləcə hər şeyi itirmişəm. Yuxu isə elə bil məndən qaçır. Sizi yatmağa qoymayan sevginizlə bağlı fikirləriniz deyil? Bəli. Qorxuram ki, o məni artıq sevmir. Öz dərdimlə sizin əhvalınızı pozmaq istəmirəm. Ağlamayın. Bağışlayın məni. Özümü saxlaya bilmədim. Artıq yaxşıyam. Siz yatın, xahiş eləyirəm. Əgər bunu bacara bilsəydim, gözlərimi yuman kimi onu görürəm. Şübhələr məni üzür. Birdən o məni yadından çıxartdı. Hər zaman yaxşıya ümid eləmək lazımdır. Siz onun məhəbbətinə şübhə eləyirsiniz? Yox. Elə ona görə də onu axtarıram. Mənim məsləhətimə qulaq asın, təslim olmayın. Onu axtarmaqda davam eləyin. Bəlkə bir hadisə baş verib, o sizin əzab çəkdiyinizdən xəbər tutsa, dərhal yanınıza gələcək. Gələcək? Siz belə düşünürsünüz? Bəli, mən də öz məhəbbətim uğrunda vuruşacağım. Sizin sözlərinizdən ürəyimə qüvvət gəldi. Məni elə ruhlandırdınız ki. Yəqin bu ona görədir ki, mən özüm də ruhdan düşmürəm. Qəmi ürəyimdən qovuram. Görüşəcəyimizə inanıram. İkimizdən birimizin ürəyində məhəbbət ateşi alovlanırsa, mütləq ümid olacaq. Bəli, siz haqlısınız. Yalnız bu görüşə olan ümidim məni yaşadır. Sağ olun. Sağ olun ki, məni ruhlandırdınız. İndi isə yatın. Mən sizin keşiyinizi çəkərəm. Sizin yuxunuzu heç kim poza bilməz. Yuxum gəlsə yataram. Üzük hardalı, pulları ver görüm tez ol. Mənim heç nəyim yoxdur. Bunu möhkəm saxlayın. Yox.
İndi görüm onu harada gizlətmisən. Bıraxın məni, bıraxın. Səs onu çıxarma. Bıraxın onu, bıraxın dedim. Ehtiyatlı ol. Tez olun, qaçın, tez olun. Qaçın. Çox sağ olun. Siz bu xeyirxahlığınızın əvəzini mütləq görəcəksiniz. Heç şübhə yoxdur ki, o qız sizi sevir. İstə sənin növbəni, qoca. Xahiş edirəm, məni öldürmə. Bağışla məni, bağışla. Qoca köpək. Öz qonaq pərvərliyinə belə bir mükafat tələb eləcəyini əvvəlcədən söyləməliydin. Medalyon ne üçün sənin boynundadır? Demiyana nə olub? Düşmənlə üz-üzə gəldiniz? Demiyan döyüş zamanı yoxa çıxıb? Yoxsa həlak olub? Xeyr. Demiyana heç bir şey olmayıb. Biz heç vuruşa çıxmadıq da. Elə isə sən nə üçün buradasan? Ordu başçısının nişanları səndə nə üçündür? Danış, mənim oğluma nə olub, yoxsan düşürəm. Demiyan bizi qoyub getdi, o qaçdı. Qaçdı. Mənim oğlum. Qaçıb. Bir qorxaq kimi qaçıb? O qorxduğuna görə yox, sevdiyinə görə qaçıb. Necə? Mənim oğlum sevgidən ötürü döyüş meydanını atıb? Görüm onu lənətə gəlsin. Yox, yox, cənab, elə deməyin. O mütləq qayıdacaq. Get, Lustas. Sən özün orduya başçılıq elə. Get, deyirəm sənə. Orduya başçılıq elə. Və mənə görə qələbə çal. Xanım. Bir qız xahiş elədi ki, bunu sizə çatdırım. Demiyan, qoy gəlsin. Başla, Əla Həzrət. Bu cəsarətimə görə məni bağışlayın, xanım. Mənim oğlum bu üzüklə bərabər sənə qəlbini verib. Qarşımda diz çökməməlisən. Mən çox günahkaram. Qorxuram ki, o artıq məni sevmir. Yox. Ağlamaq lazım deyil. Hər bir dərdin dərmanı var. Yaxın gəl. Hər şeyi mənə danış. Hələ hər şey irəlidədir. Mənsə belə fikirləşmirəm. Mən öz sözümün üstündə dura bilmədim. Siz yuxuda görüşmədiniz? Sizin hər şeydən xəbəriniz var? Bəli, ancaq əvvəllər buna inanmırdı. Bu üzük isə bütün eşitdiklərimin həqiqət olduğunu göstərdi. Deməli, sən həqiqətən də varsan. Demiyan isə elə fikirləşir ki, mən onu unutmuşam. Buna görə də ordusu ilə döyüşə gedib, mən onu tapmalıyam. Onu sevdiyimi bilməlidir. Üzr istəyirəm, kraliçe, kral... Nə olub ona? Kralın halı çox pisdir. O ölür. Mən buradayam, kurda. Sənin yanındayam. Özü də tək deyiləm. Demiyanın sevdiyi qız da buradadır.
O qız sənin nəslini davam etdirəcək. Mən onu görmək istəyirəm. Qoy yaxına gəlsin. Əyil mən tərəfə. Bir az daha. Mən bu qadının simasını yaxından görmək istəyirəm. Adın nədir? Alizeya, cənab. Çox gözəl, Alizeya. Bil ki, Demian sənə layiqdir. O sənin... sevgisinin... eləcə də hamımızın uğrunda... əsl sərgərdəkmi vuruşdu. O birinci olaraq döyüşə atıldı. Onu öldürmək üçün çox ox lazım olmadı. O sənin adına layiq döyüşdü, Alizeya. Siz nə danışırsınız? Sən nə danışırsan, Kurda? Nə danışırsan? Həqiqəti. Oğlumuz Demian döyüşdə qəhrəmanlıqla həlak olub. Yalandı. Doğrudur. Bu xəbəri elə indi eşitdim. Onda hanı onun cənazəsi? Deyirlər ki, o çox ağır yaralanıbmış. Çayın yaxınlığında olduğu üçün axın onu aparıb, sular onu aparan zamansa o yalnız sənin adını çağırırmış, əziz balam. Yox! Yox, bu mümkün deyil. Sən onu öldürdün. Sən onu zorla ölümün pəncəsinə attın. Elə buna görə də o əsl kişi kimi həlak oldu. Bu da mən, Azaret. Mən səndən qorxmuram. Mən özümə aid olanın ardınca gəlmişəm. Haradasın, Azaret? Üzə çıx. Alizey hardadır? Belə qorxaq olma. Qarşıma çıx. Niyə gizlənirsən, çıx. Yoxsa məndən qorxursan? Nə üçün səndən qorxmalıyam? Elə isə niyə gizlənmirsən? Bunun fərqi yoxdur, sən gecikmisən. Sevgilini görmək istəyirsənsə, ardımca gəl. Ona bir xətər yetirmişsənsə, özünü gözlə. Nə gizlənirsən deməyən, onsuz da mən səndən qorxmuram. Alize isə səni artıq sevmir. Yalandır. Belə desə qoy onu, özü mənə desin. Nə olar, onda özündən sorur. Yox. Ola bilməz. De ki, bu deyil. Yaxşı. Yox, onun barmağında mənim üzüyüm yoxdur. Öz sevgilini tanımaqdan ötürü sənə üzük lazımdır. Mən onun gəncliyini görmüşəm. Bəlkə budur. Yox.
Yox, onun saçları qara idi. Elə isə bəlkə budur? Söylə, mənim sevgilim hardadır? Heç olmasa onun üçün doyunca ağlayım. Sevgilin onlardan biridir, Demian. Onların hamısı mənim arvadlarımdır. Onlar öz gənclikləri mənə bakmış. Yox! Onlar səni sevməyiblər. Alizeyə də heç bak səni sevməyib. Sən belə fikirləşirsən, əgər məni sevmirdisə, nə üçün sənlə yuxudakı görüşə gəlmədi? Çünki sən ona mane olmuşsan. Yox. Mən onu öldürmüşəm. Sən dənəsə gələsən! Yox! Yox! Alizeyə ölür. Bu fikirə alışmalısan, Demia. Sən də öləcəksən! Azərət! Mən səni öldürəcəyəm! Mən buradayım, Demian. Hədədən əvvəl tutmağa çalış. Mən səni tutacağım, buna əmin ol! Kəməyə ruhları çağırırsan, Azariyyət! Demək, məndən qorxursan! Mən tezliklə sənin görüşünə gəlməyə çalışıram. Bu görüşü nə qədər arzu etdiyimi bilmirsən, Demian. Mən buradayım, Demian! Məni gözləməyə vadar eləmə! Mən yenidən həyata qayıtmalıyam, Demian. Bunun üçün də sən mənə lazımsan. Sən məndən canımı qutara bilməzsən, Azalet! Gələr qəddar olduğun üçün cəzanın ölümdür. Mən səni öz ruhlarınla birgə cəhənnəmə göndərəcəyəm. Döyüşü davam elə, özü də ara vermədən. Mən istəyirəm ki, sən yorğunluqdan, susluqdan başqa heç bir şey haqqında fikirləşməyəsən. Ancaq bu haqda fikirləş. Əlvida, kurda. Yox. Məni tərk eləmə. Tək qalmaq istəmirəm, deyə Mira. Çox qorxuram. Oğlunu ölümə göndərəndə heç qorxmadın? Onun müharibə üçün yaramadığını yaxşı bilirdin. Bunu yaxşı bilirdim. Mən belə ölmək istəmirəm. Xahiş edirəm. Məni tək qoyma, deyə Mira. Qayıt. Tanrı xatirinə. Deyə Mira. Deyə Mira. Məni tərk eləmə. Məni tək buraxma. Yox. Harada gizlənmişsən? Məndən qaça bilməzsən, Azariyyət! Nədir? Məni sınaqdan keçir! Mən ölümdən qorxmuram! Alizeyə ölübsə burada mənə də yer yoxdur. Ancaq mən tək ölməyəcəyəm, Azariyyət! Səni də özümlə aparacağam!
Qüvvəmi toplamaq üçün biraz su içməliyəm. Bircə qurtum su və mən yenidən döyüşə hazıram. Mən sənin içindəyəm, Demian. Mən bütün qüvvəmi və itirilmiş gəncliyimi qaytardım. Biz ayrılmazıq. Azaretin ruhu və Demianın bədəni. Dünyaya yeni qüvvətli bir iblis gəldi. Bu andan mənim təzadım Bergaret olacaq. Bergaret! Biz birlikdə mənim yolumun üstündə dayanmağa cəsarət edən o qadını axtarıb tapacaq. Söz ver ki, qayıdacaqsan. Sən yanında olanda... Elə bilirəm, Demian yanındadır. Get. İndi hava qaralacaq. Meslikin ordusunu məhv elədikdən sonra yeni yürüşə çıxmaq... Zəhranı keçib yeni dünyanı zəbt eləmək lazımdır. Rəvayətlərə görə bu torpaqda şəhərdən əsər alamət belə yoxdur. Biz oranı ələ keçiririk. Mən əsl qalib kimi yeni dünyaya ayaq basacağam. Kurdanın torpaqlarını zəbt etməkdə mənə heç kim mane olmayacaq. Heç kim. Heç kim məni saxlaya bilməz. Bircə bu, xəncəldən başqa. Məni onunla öldürmək fikrinə düşən isə onu məndən zorla almalı olacaq. Bu andan etibarən, mən bu xəncərlə ayrılmazam. Bu mənim ölməzliyimin təminatıdır. İndi isə mənim igidlərim. İrəli! Şöhrət dalınca! Mən inilti və nalə sədaları eşitmək istəyirəm. Qoy Bergaret adı ağrı, qəm, dəhşət rəmzi olsun. Əsəmət və qorxunu təbliğ eləsin. Yolunuza duran hər bir şeyi məhv eləyin. Mərhəmət bilməyən dəhşət və ölüm elçiləri olun. Hamını! Heç kimə rəhm eləməyin! Bu hələ başlanğıcdır!
Hamıya ölüm! Ölüm! Tez olun, yeni dünyaya vapaz kalıp, telesin, telesin. İrali, biz onları saklayarak. Ne kadar geç değil, çıkın gidin. Tez olun. Kadını saklayın, tutun onu! Evlərinizdə gizlənin. Qapıları möhkəm bağlayın, tez olun. Sakit olun, xanım. Bizi heç bir təhlükə gözləmir. Onlar yaxınlıqdadılar. Elə indi gələcəklər. O nə danışır? Niyə belə danışır? Bu mümkün olan şey deyil, qızım. Həyatınızı xilas eləyin. Tez olun, tez olun. Nədən ehtiyat etməliyik? Sən kimsən axı? Onlar tezliklə burada olacaqlar. Sizə hücum eləmək və hamınızı öldürmək istəyirlər. Nə olub? Bura sülh və xoşbəxtlik ölkəsidir. Sizin çox az vaxtınız qalıb, özünüzü müdafiə etməlisiniz. Bizim ölkədə şərə yeri yoxdur. Səni heç bir təhlükə gözləmir. Ona su verin, çox yorğun və həyəcanlı görünür. Xahiş edirəm, mənə inanın, təhlükə qarşısındasınız. Torpağımıza xoş gəlmişsən. Bu yerdə ancaq xeyr hökmranlıq sürür. Al, al, su iç. Siz başa düşürsünüz. Məni izləyirlər, tutub öldürə bilərlər. Sizi də həmçinin, sizi də. Ehtiyatlı olun, ona təsəlli verin. Yazıq qız. Necə də gözəldir. Yəqin çox əzab çəkib. Biçara qızcığaz, görəsən tənha səhrada nə eləyir? Demian, haradasan sevgilim? Bacı, bacı, uyan! Siz buradasınız? Mən yuxu görmürəm ki. Yox, bu yuxu deyil. Buralarda gözəl naməlum bir qızın peydə olduğunu eşidən kimi başa düşdük ki, bu sənsən. Yaxşı ki, sizi tapdım. Sizinlə hər şey qaydasındadır. Bəs biz hardayıq? Bu ölkə necə adlanır? Sən yeni dünyadasan, bacı, qorxma. Burada heç kəs sənə pislik eləməz. Mən Azarətin ordusu ilə qarşılaşdım. Məni bütün səhra boyu izlədilər. İndi də bura gələcəklər. Məni gizlətdiyiniz üçün sizi də öldürəcəklər. Siz hamınız təhlükədəsiniz. Kralı xəbərdar eləmək lazımdır. Bizim kralımız yoxdur. Bu ölkədə hər özünün kralıdır. Siz mütləq tədbir görməlisiniz. Müdafiə lazımdır. Müdafiə olunaq? Bizə hücum edən yoxdur. Nə üçün müdafiə olunaq? İnanın mənə. Axı, niyə heç nə başa düşmək istəmirsiniz? Biz yox, sən başa düşmək istəmirsən. Səni ancaq Arşeks başa sala bilər. Gəl gedək, gəl.
Gəl. Gəl. Qorxma, qorxma. Qorxmaq lazım deyil. İndi sən müdrik Arşeksi görəcəksən. O sənin ürəyini sakitləşdirəcək, bacı. Sus. Mənə bacı demə. Adımı belə çəkmə. Hər yerdə Azeretin cəsusları var. Olduğum yeri bilib məni taparlar. Bəs səni necə adlandıraq? Anamızın adı ilə Erika çağırın. Artıq nə bacı var, nə də Elizeya. Sən deyən olsun, bacı. Sənə dedilər ki, Erika axmaq. Bu ölkənin sevgi və sülh diyarı olduğunu deyirdiniz. Ancaq özünüz mübahisə eləyirsiniz? Arşeks, bizim pənah yerimiz. Torpaqlarımızın üstündən deyəsən, tezliklə qara yerlər əsəcək. Bu qız deyir ki, qara qüvvələr bizə hücum eləməyə hazırlaşırlar. Bilirəm, bilirəm. Şər qüvvələr zəbt elədikləri bütün torpaqlarda öz qəddar, amansız hökmranlıqlarını bərqərar eləyirlər. Ancaq biz heç nəyə baxmayaraq, dodaqlarımızdan təbəssüm əskik eləməməliyik. Azeret çox güclü cadugardı. Onun adı Azeret yox, Belgeretdi. O cadugar deyil, əskərdi. Elə isə silahlanmaq lazımdır. Müdafiə hazırlaşın. Nəyi gözləyirsiniz? Bunun mənası yoxdur. Biz onun ordusuna qarşı vuruşa bilmərik. Axı, niyə başa düşmürsünüz? Hamınızı öldürəcəklər. Sakit ol. Arşeksə qulaq as. Günahsız ölmək əlimizi qana bulamaqdan daha yaxşıdır. Egrid bizə hücum edə bilər, bizi öldürə bilər. Ancaq heç bir zaman bizim üzümüzdəki təbəssümü yox edə bilməz. Çünki gülüş qılıncdan güclüdür. Yeni dünya. Demək burada şər yoxdur. İrəli! Heç kimə rəhminiz gəlməsin. Qılınclarınızı bu xeyrxahların qanı ilə isladın. Onlara şərin qüvvəsini göstərin. Sizi çox çətin bir sınaq gözləyir. Üzüqlər dostla, sevgi, məhəbbətlə. Rəftar eləmək heç də müşkül məsələ deyil. İndi üstümüzə Belgrad adlı düşmən gəlir. Biz onu da gülüşlə qarşılamalıyıq. Heç bir fərq qoymamalıyıq. Özümüzə inam, düşmənin gücündən xeyli qüvvətli olmalıdır. Xoş gəlmişsiniz, xoş Sizə bu adamları öldürmək, evlərini isə qarət etmək ixtiyarı verirəm. Onları evlərindən çıxarın. Axı, burada heç kim yoxdur. Hamısı yoxa çıxıb, heç kim yoxdur. Qarət etməli bir şey də yoxdur. Bura bomboşdur, heç kim yoxdur. Heç kim yoxdur. Onları tapıb çıxarmalıyıq. Yəqin hardasa gizləniblər. Bizim üçün tələ qurmaq istəyirlər. Hər tərəf bomboşdur. Yəqin ki, adamlar şəhəri tərk eləyiblər. Bir nəfər belə yoxdur. Evlərdə nə bir adam, nə də bir qiymətli əşya qalıb. Hətta qadınlar da yoxa çıxıblar. Hər şeyi özləri ilə götürüb aparıblar. Sən demə bunların hamısı səfil imiş. Ora baxın. Hücuma! Hücuma!
görək bizimlə döyüşəcəklər ya yox. Xoş gəlmişsən qərim. Bizim evimiz elə sizin evinizdir. Özümüzlə də nə istəyirsiniz edə bilərsiniz. Sən mənim ürəyimi yumuşalda bilməzsən qoca. İstədiyimi əldə eləmək üçün mən səndən icazə almamalıyam. Həyatımızdan başqa sizə veriləsi heç nəyimiz yoxdur. Bu çox asan, qiymətsiz bir qənimətdir. Vuruşmağa başlayın. Nəyə gözləyirsiniz? Sən ona niyə belə baxırsan? Mən elə gəlir ki, onu tanıyıram. Mən sizin nalənizi eşitmək, üzünüzdə dəhşət, qorxu görmək istəyirəm. Sizin gülüşünüz qəzəmmi daha da artırır. Bizim gülüşümüzü öldürməyə sənin gücün çatmaz. İstəyirsən öldür hamımızı. Ancaq biz ölümü də dodağımızda təbəssümlə qarşılayacaq. Sizin belə gülə biləcəyinizə mənim şüxəm var, sərsat qoca. Tez olun, məni saraya aparın. Bizim sarayımız yoxdur. Gördüyün evlərin hamısı bizim ümumi malımızdır. Və hər kəs istədiyi evdə yaşaya bilər. Başa düşürsən? Bu qoca məni lap təbdən çıxarır. Gülün, qardaşlar, gülün. Özünüzə inamınızı itirməyin. İtirməyin. Qadınlar öz bərbəzəklərini gizlədiblər. Onları zorla almaq lazımdır. Ancaq üzlərindən bu iğrənç gülüş yox oluna qədər onları toxunmayın. Öldürməyin onları. De görüm, var dövlətiniz hardadır. Siz onları harada gizlətmişsiniz? Hanı sizin xəzinəniz? İndi sənə göstərərəm. Görmək necə olur? Mənim nə qızılım, nə də başqa bir qiymətli əşyam var. Məndən ala biləcəyim təkcə canımdır. Bunlar dəlidirlər, Bergard. Əsl dəli. Bəsdir. Gülməyin. Yetər. Dedim ki, yetər. Kifayətdir. Bəs də qızılınız hardadır? Üzünü niyə gizlədirsən, ha? Bırax bacımı! Qardaşlarıma toxunma! Onları qaçmağa qoymayın! Tez olun! Budur onlar, tutun, tez olun! Tez olun. Tələsin. Tez olun. Keçdin hərmə. Qaçmaq istəyirdin. İndi özünü gözlə. Tez olun, qaçaq. Gizlənmək üçün bir yer tapmalıyıq. Məncə çaya tərəf qaçsaq daha yaxşı olar. Dayan! Siz qaçın, məhz onların diqqətini yayındırmağa çalışaram. Axır ki, döyüşə oxşadı. Nəhayət kimsə müqavimət göstərdi. Demək, sən vuruşmaq qərarına gəlmisən? Mən sizdən qorxmuram. Məni öldürə bilərsiniz. Mənim heç nəyim yoxdur. Deməli, sən məhəbbət uğrunda mübarizədən geri çəkilirsən? Siz sevginin nə olduğunu hardan bilirsiniz axı? Sənin mənə dediklərindən... Sizə heç nə deməmişəm. Sizi tanımıram. Təslim olmayın. Bunu mənə sən demisən. Hər zaman yaxşıya ümid eləmək lazımdır. Heç şübhə yoxdur ki, o sizi sevir. Xeyr, bu ola bilməz. O siz deyildiniz. Sonra isə dedin... O, sizin əzab çəkdiyinizdən xəbər tutsa, dərhal yanınıza gələcək. Mən bunu məni tacirin əlindən xilas edən səyyaha demişdim. Siz o deyilsiniz. Mənim üzümə, gözlərimə bax. Bəli, oxşayırsınız. Ancaq həmin o adam ola bilməzsiniz. O qəhrəmanlıqla məni müdafiə elədi. Özü isə sevgilisini axtardı. Böyük qəlbi var idi. Bəlkə də o öz qəlbini itirib. Ona görə də mənim kimi amansız olub. Sənə bənzər bir qadın vardı. O öz vədinə xilaf çıxıb mənim ürəyimi daşa döndərdi. Daşa! Başa düşürsən? Mən elə vəfasız deyiləm. Eləsə nə üçün öz məhəbbətini axtarıb tapmırsan? Nə üçün bu axmaq xeyrxaqların arasında özünə sığınacaq tapmaq istəyirsən? Nə üçün? Sevgilim həlak olub.
əmini itirərək ölümü seçib, ancaq sənin sevgindən əmin olsaydı, bəlkə belə bir şey baş verməzdi. Bəli, o əmin deyildi. Mənim onu sevdiyimi bilmirdi. Bəs sən öz məhəbbətini nə üçün bildirmədin ona? Mən bunu eləyə bilmədim. Nə üçün vədinə xilaf çıxdın? Sənin sevginə əmin olsaydı, ümidini itirməyib müharibədə həlak olmazdı. Deməli, onu sən öldürmüsən, düşmənlər yox. Yox! Yox! Bu qadın bir şeydə günahkardır, o öz sevgisini qorumayıb. Ürək məhbətə dolu olan, sevgisinə qoğuşmaqdan başqa bir şey arzu eləməyən igid bir oğlan bunun ucbatından həlak olub. Bu qadın onun müqəddəs hissləri ilə oynayıb. Ona görə də mən bütün aldadılan insanlar adından səni itham eləyir və sənə ölüm cəzası verirəm. Ölüm cəzası! Yox! Yox! Buraxın məni! Xahiş eləyirəm, buraxın! İdam sabaha təyin olunur! Yox! Yox! Mən onu öldürməmişəm! Bir düşün, Bergeret! Axı, nə üçün onun ölümünü istəyirsən? Səsini qoca! Rədd ol burdan! Yoxsa sən də onunla birlikdə edam olunarsan. Axı, onu öldürməklə sən nə qazanacaqsan? Mən çox şey qazanacaqam. Bu yolla mənə xəyanət eləyən o qadından intiqam almış olacaqam. Mənim üçün intiqam çox vacibdir. Çox vacibdir. İntiqam. İntiqam alacaqam. Çəkilin, çəkilin, çəkilin. Onu məbədin sütununa bağlayın. Günəşin ilk şüası görünən kimi suya atılın. Kim tez çatıb onun ürəyini çıxarıb mənə gətirsə, hökmranlıq əldə edib mənim məğlub edilməz ordumun başçısı olacaq. Bu isə sizə olan vədimdir. Günəşin doğmasını gözləyin. Bu piltə günəşin şüasını özündə əks etdirməyə başladığı dəqiqədən yarışa başlayın. Sizi bu yarışdan saxlamağa heç kəsin, hətta mənim də ixtiyarım yoxdur. Vəssalam! Mənim intiqam saatım gəlib çatıb, ona görə də o bütünlüklə alınmalıdır. Günəş çıxana qədər hamı möhkəm yuxuda olacaq, demiyəm. Hətta sən də, hətta əzab çəkən Alizeya da. Sevdiyin qız sabah sənin öz əmrinlə edam olunacaq. Ancaq sən Bergersən, demiyən yox. Görəsən, mənim intiqamın səbəbi nədir? Ona görə də sən elə bu andan məhəbbət yuxuları görən, həqiqi, demiyana çevriləcəksən. Çünki sən kimi öldürdüyünü bilməlisən. Əlizeyə də cəlladının kim olduğunu bilməlidir. Mənim intiqamım bu cür alınacaq. İndisə cavan oğlan, yatıb şirin yuxular görə bilərsən. Mən hardayam? Bu nə yuxudur? Ey pəri, məni bu tilsimdən azad elə. Səni pərişan eləyən nədir? Alizeyə artıq həyatda yoxdur. Mən onu əbədi olaraq itirmişəm. Sən onu sevmirsən? Xeyr. Əvvəlkindən də çox sevirəm. Eləsə, əsl xoşbəxtliyin nə olduğunu bilirsən.
Ancaq yuxuda və bir anlıq. Bəzən bircə an bütün həyatın mənasını insana izah eləyir. Əgər sevginin nə olduğunu bilirsənsə, ümidini üzmə. Sən bu səadəti duymusan, itirmə bu duyğunu, sevginin qədrini bil. Bunu necə edə bilərəm, sən de. Ürəyinin səsinə qulaq as. Bütün suallara qəlbində cavab tapacaqsan. Demian, Demian, niyə məni tərk elədin? Demian, əzizim. Əzizim, Demian. Alizeya, bu sənsən? Mənim əzizim. Əgər sən ölmüsənsə, mən səni necə görə bilirəm? Axı bu mümkün deyil. Yox, bu bir seyirdi. Mən sağam. Səni isə Azəliyyət öldürüb. Yox, mən ölməmişəm. Sağam, Demian. Sənin ölüm xəbərini mənə atan çatdırıb. Yox, bu düz deyil. Yalandı. Yox, yalandı, Alizeya. Tezliklə səhər açılacaq. Ancaq sən hələ də xoşbəxtsən, balaca Demian. Sevgilini tapdığına görə sevinirsən. Xəbərin yoxdur ki, tezliklə onu həmişəlik itirəcəksən. Həmişəlik. Durun ayağa. Bu qədər yatmaq olar. Alizeya. Alizeya, səni tapdıqdan sonra daha ayrılmayacaq. Hə, mən də bu yuxunun əbədi davam eləməsini istəyirəm. Siz yuxulardan əl çəkməlisiniz. Bu görüşünüzü real həyata çevirməlisiniz. Tez olun, yoxsa gec olar. Səbr et, Demian. Səbr et. Artıq az qalıb. Yox. Niçin ağlayırsan? Demən, əzizim. Heç bir günahım olmadan məni ölümə məhkum ediblər, Demian. Mən səni xilas eləyərəm. De görüm, haradasan? Artıq çox gecdi, Demian. Mənim son gecəm başa çatır. Tezliklə yuxudan ayılacağam. Yox, yox, hələ yox, mənim əzizim. De görüm, haradasan? Səni ölümə məhkum eləyən kimdir? Gecdi. Sahildən gələn səsləri eşidirəm. Hansı sahildən? Orada çay var. O hansı çaydır? Haradasan, Alizeya, haradasan? Danış, danış, Alizeya, danış. Yox. Məni tərk eləmə, Alizeya. De görüm, haradasan? Səni xilas eləyəcəyim, de haradasan? Bunu eləyə bilmərəm. Yox, dayan. Sənin ölüm hökmünü verən kimdir? Onun adı nədir? Danış, Alizeya. Onun adını de. Bu dəhşətə son qoy. Danış. Bergrid, mənim ölüm hökmümü o verib. Yox, bu mümkün deyil. Bergrid mənəm. Mən səni ölümə məhkum eləmişəm. Sən aman dumanda azan qızsan. Sən də məni tacirin əlinə xilas eləyən oğlansan, Demian, nə yaxşı ki, sənin kim olduğunu bildim. Mən də sənin halından xəbərdar oldum. Bundan sonra, məyər səni itirə bilərəm. Oyan, Demian, sən gərək tezliklə oyanasan. Hə? Alizeya!
Demian. Yox, yox, yox. Mən ölmək istəmirəm. Yox. Alizeya! Alizeya! Yox, dayanın! Hamınızı əmr eləyirəm, dayanın! Bu əmirdir! Yox, Bergerin! Sən demişsin ki, bizi bu yarışdan saxlamağa sənin də ixtiyarın yoxdur. Mənsə artıq indi öz məqsədimə çatıram. Mənim sözümə qulaq asmasaz, hamınızı bir-bir öldürəcəyəm! Bu əmri sən də poza bilməzsən, Bergerin! Yox, bilərəm! O mənə sağ lazımdır! Onu mənə çatdıran adam böyük mükafat alacaq! Yox! Yox, lazım deyil. Onu birinci mən azad elədim. Yox, yox, mükafatı mən qazandım. Bu da mən, Demian. Yanına gəlirəm. Bu xəncəli atıram geçsin. Mən Belgrid'lə də, keçmişimlə də vidalaşıram. Bundan sonra heç kim məni əlimə silah almağa məcbur eləyə bilməyəcək. Mənim sevgilim, yanına gəlirəm. Özü də çox tələsirəm. Bəli, bu dəfə artıq həmişəlik. Sən xəncələ vidalaşmada tələsdin. Yox, dayan! Azərət, xahiş edirəm, burax məni. Öp məni, Alizeya. Bircə öpüş kifayətdir. Bu sənindir, mənim oğlum. Mən öz borcumu səndən almalıyam, səndən. Yox. Gülüş ən yaxşı silahdır, gördün? Heyif ki, bir qədər geç təsir elədi. Demian. Alizeya. Biz birlikdəyik və bu artıq yuxu deyil, əzizim. Biz əvvəlki kimi bir-birimizi sevirik. Axır ki, biz birlikdəyik. Özü də həmişəlik demiyan. Elədir ki, var, Alizeya. Filmin sonu. Rolları ifa edildilər. Nicole Grimaldo, Veronica Logan, Jürgen Prochnow, Oliver Christian Rudolf, Raz Degan, Anya Krause, Bridget Garner, Valeria Marini Terry rolunda, Christopher Lee Azeret rolunda. Filmi dublaj etdilər. Ramiz Məlik, Həmidə Ömərova, Ədalət Məmmədov, Nuriyə Əhmədova, Şəfəq Əliyeva, Almaz Mustafayeva, Pərviz Bağırov.